qalib gələcək. Mən buna bütün varlığımla inanıram. Qəmətli qubatdı. Bu da mənim birinci tağımım. Qartallar bəliyə. Qubatlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubatlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Hər erməni səncərində Azərbaycan bayrağı dalğalanacaq. Hal-hazırda da heylədiyi erməni səncərdir bura. Eşək! Eşək olsun az qalıb. İnşallah biraz daha o düşmən postu götürəsin. Qubadlı şəhəri. Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının sakinlərinə, bu kəndlərdə yaşamış sakinlərə xoş xəbər çatdırmaq mənim üçün böyük şərəfdir. Düzdür, o kəndlərdən bir şey qalmadı. Evi yox, bərpa edəcək. Azərbaycan xalqının da, dövlətinin də buna gücü çatacaq. Özünə qeyrət doğulları olan bir el, oba, bir torpaq, heç vaxt basılmaz. Bu an yaddan çıxmayacaq! Nəni? Aralaş, aralaş! Salamlar, can gəlir onlara! Bax, bu bayraqdır, bizim bayrağımızdır. Mən komandir sənə verirəm, inşallah işğal olunmur. Həm vacib yerlərdə bax, bunu açar. Amin inşallah! Amin inşallah!